Sentyabrın 27-sində real fikirsiz olarak cəhbəyə ezam olmuşuq və burada düşmənin törətdiyi təxribat eyni zamanda ordumuz tərəfindən əks hücum tədbirləri ilə bağlı müşahidələr aparırıq, çəkilişlər eləyirik və siz də buradasınız, bizimlə bir yerdəsiniz və düşmən tərəfi gün ərzində dayanmadan xüsusilə Tərtər rayonunun mərkəzinə eyni zamanda mərkəzə və cəhbəyə yaxın yaşayış nöqtələrinə atəş tutur və nəticədə fərdi insanların evlərinə, mülki evlərə eyni zamanda fərdi təsərrüfat sahələrinə ciddi ziyan dəyib. Dünənləri rayon ərazisinə atılan 2000-dən çox mərmidən biri də bizim evə düşüb. Xoşbəxtlikdən xəsarət alan olmayıb. Dağıntı var, ziyan dəyib olsun. Müharibədir, eyb yox, problem deyil. Əsas odur ki, ordumuza və insanlara heç nə olmasın və Tərtər istiqamətinə atılan düşmənin bu mərmilərinə qarşı da ordumuz tərəfindən sizin də müşahidələriniz nəticəsində bunu aydın şəkildə görə bilirsiniz. Adekvat cavablar verilir və düşmən geri otuzdurulur. Düşən mərmi isə evin həyətyanı sayəsində düşüb, eyni zamanda evin giriş hissəsində olan qapı, eyni zamanda yardımcı tikili, mətbəx və yaşayış evinin belə deyək, aynalara tamamən sınaraq tökülüb, eyni zamanda çardaq hissənin bütün alt hissəsi tamam çöküb və o kadrlarda da var, çəkmişsiz orada da. Olan ev olsun, əsas odur ki, insanlarımıza və ordumuza heç nə olmasın. Qələbə bizimlədir, qələbə Azərbaycan ordusuyladır, biz buna inanırıq. Buradayıq, müşahidələrimiz sona dək olacaq və sizinlə bir yerdə inşallah biz qələbə xəbərini ilə işğal altında olmuş torpaqlarımızdan verəcəyik. Bir məqama da diqqət çəkmək istədim, mən özüm məcburi köçkün Əmaqdara rayonundan və bu günləri bir məcburi köçkün kimi mənim də ən böyük arzum Ağdərə rayonunun işğaldan azad olunması, orada Azərbaycan bayrağının dalğalanması, nəinki Ağdərə rayonunun bütün işğal altında olan torpaqlarımızın. Ordumuza güvənirik, Ali Baş Komandanımıza güvənirik, qələbə bizimlədir. İnşallah, az öncə də vurguladığım kimi, birlikdə, bir yerdə, həmrəy olaraq ordumuzun səyi nəticəsində düşmən işğal altında olan torpaqlardan təmizlənəcək və Azərbaycan bayrağını biz orada dalğalandırıb, şad xəbəri izləyicilərimizə, tamaşaçılarımıza çatdıra biləcəyik.